Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirik ve rəylərdə öz fikirlərinizi bildirmenizi unutmayın. Meyxancı Balali oğluna dəbdəbəli ad günü keçirdi. Milli Az xəbər verir ki, məclisə dəvət edilənlər arasında sənət yoldaşları ilə yanaşı, qadın müğənnilər Damla ve Türkan'da olub. Rəşad Dağlıya yaxınlığı ilə tanınan Balali oğlunun şad günündə hazırda həbsdə olan meyxana ustadının övladlarını da dəvət edib.